Deməli Şəfaqət bəyin oğlu var, 90 yaşındadır özü və oğlu ilə mübahisəsi var ki, get gəl, get gəl, artıq indi evdən də çıxardır. Belə bir mübahisəsi var. Nə işləyir oğlun? Fəxri nə işləyir indi? Nə işlə məşğuldur? O 4 otaqlı evi almışam onun adına. Deməli anası dünyasını dəyişəndən sonra dedi ki, papa, sən atasız, anasız yaşamısan, mən də atasız, anasız yaşayayım, gəl, qal, amma səni qeydiyyətə salmayacam. Mən Göyçayda olurdum. Mən elə bilginəm ki, mən rus çoxumuşam, bağışlayız belə. Tapanca ilə elə bir vurdular mənə. İlə Azərbaycan dilində də o. Hə, indi o 4 otağı keçirtmədi mənim adıma. 2 otağı dedim, verim sənə. O 2 otağı da... Tamam, mənim... izah edin. Valla, biz bu qədər təbliğat aparırıq. Yenə də... Qoy məni öz axıra qədər deyim. Sonra... Yəni, 10 illərlə məni o aldığım evə bıraxmadı. Sonra gəldim yanına, dedi, anası dünyasını dəyişəndən sonra, o sözü dediyəndən sonra, dedi, amma səhə qeydiyyətə salmayacam. Mən də otağı, balaca otağı verdi mənə, dedi, bax, yat burada. Orada mən verdim aliment, onu da təsdiq eləmədi, dedi, hə, mənim atam alıb bu evi zadı. Deməli, bağışlayız, deyil mənim. Bir səbirli ol, görürəm, həyəcanlısan. Yox, evi yoxdur, danışın. Tanrı müəllim bir sual verəcək sənə, bir sual, gör, nə deyir? Yox, qoy, bilsin də, nə deyir? Bilir də, bilir. Qeydiyyət deyən kimi o başa düşür. Yox, yox, bax, qulaq az qadar. Amil müəllimin dediyi odur ki, istəsən, bütün dərdi ve üçcümlüyə də anlada bilərsən, istəsən. İstəməsən, biz günlərlə də oturub qulaq asa bilərik. Ona görə də çalışın. Əsas. Hə, bəs nə? Üç cümlə. Konkret. Mənə icazə verin, konkret. Çünki əvvəlin danışacaqsan, bir 20 dəqiqdən sonra bir sorsanca ki, əvvəldə nə demişdin? 4 otağa da yiyə durub. İndi mən aldığım 2 otağı rəhmətə gedib, oğlum da. Qızım çağırıb ki, mənə pay. Əzim, aldığın 2 otaq. Aldığın 2 otaq kimin adını olub? Mənim adım olub. Hə, o arvadın adını olub. 2 otaq arvadın adını olub, sizin aldığınız. Mənim evimi, 2 otağı, məhkəmə qanunsuz 93-cü ildə özəlləşdirib öz adına xaqanı. Mənim xəbərim olmayıb. İndi gedib cəhətdən alıram, deyir, bu qadın özəlləşdirib öz adına. Sənin xəbərin olmayıb. Onda haradaydınız, əzizim, haradaydınız? O ev özəlləşəndə, xəbəriniz olmayanda haradaydınız? Xaqani küçəsində, Bakıda. Harada yaşayırdınız? Bakıda yaşayırdınız? Bəli. İncimədə, gəl belə danışaq da. Bax, bir adamın öz ailəsindən xəbəri yoxdur. Bir adamın öz ailəsindən xəbəri yoxdur. Və bu illər keçir, axırda da düşür sizin vəziyyətinizə. Sizin ailəvizdən xəbəriniz olmalıdır ki, mənim həyat yoldaşıma belə nəfəs alır, belə 2 dəfə, 3 dəfə. Onu da bilməlisiniz ki, bunun nəfəsi haradan alıb, hara gedir. Və necə yaşamışsınız? Bu necə olub qadasınız? Yox, yəni xəbəriniz olmayıb da evdən. Evdə evi alıblar da, özəlləşdiriblər də, min oyun çıxardıblar. Kişi elə, bəs siz harada yaşamışsınız onda? Adam ola bilər də, deyər, mən Rusiyadaydım, xəbərim yoxdur, oradan pulu göndərim, sən demə, arvad pulu başqa kişiyə verir. Nə biləyim, başqa adamın evinə keçirdir adına. Amma siz burada ol-ol, evin içində ol-ol, deməli, evdən xəbəriniz olmayıb da. Ona görə də hərdən, amir mən, bu da pis olsa nümunət, bir ora baxın, desin ki, ay kişilər, evinizdən xəbəriniz olsun. Həyat yoldaşımızdan, arvadımızdan, uşağımızdan xəbəriniz olsun. 2007-yə qədər xəbərim olub. Mən bir dənə sizə söz deyim. 2007-də bu haqqı hesab açılıb. Yox, yox, bir dəqiqə gözləyəm. Mən də acıq eləyib çıxıb getmişəm Göyçəyə. 10 il orada qalmışam. Da nəhəssən, elə evdən küsüb gedən uşaq kimi eləmsən də. Hə, da belə çıxır da. İndi qulaq as, əzim. Düzdür, Allah sizə ömür versin. İndi biz qınamaq asandı, yaş məsələsi də var da. Evlənib mi, evi var mı? Sonra qızımız, o da sizə qarşıdır, belə məsələdə. Yox, mənim, indi qoymursunuz axı mən istədiyim kimi qısa sizə məlumat verim, sonra sual. Sonra yenə sual verir, qısa deyir. Deməli, qızım gəldi ki, papa, anamız rəhmətə gedib, oğlum da sənə pay düşürür o evdən ki, sən aldınsan.
Dedim nə lazımdır sənə? Deyirsən payı mənə bağışla. Qardaşımla danışmışam. Yox, yox, bir dəqiqə. Ev kimin adına olub ki, sizə pay düşür oradan? Demirəm, mənim evimi özəlləşdirib. Kim? Ona görə həyat yoldaşım. İkinci demiş, həyat yoldaşı da Fəxrinin anası yəni. Fəxrinin anası. O demək istəyir ki, qadın özəlləşdirib. O da rəhmətə gedib də. O rəhmətə gedib. Ona görə vərəsəlik işində bu kişinin payı var. Mənim vaxtım olmadığı üçün maraqlanmadım. İndi gedib qətnaməni alıram. Siz nə işlə işləmişsiniz ki, belə vaxtınız olmayıb ailə ilə məşğul olmağa? Mən yaxşı işdir, narahat olmayın. Mən 2002-yə kimi işləmişəm. 10 il dənizdə işləmişəm. 10 il partiyin aparatda işləmişəm. O kişini mən tanıyıram. Oktyabr rayonunda azdıramada işləmişsiniz siz. O tikiləndə mən iştirak eləmişəm. Mən abşestinlə işlərdə faal iştirak elədiyim üçün məni raykoma götürdülər. 3 raykomda işləmişəm. Bakı Partiya Komitəsində işləmişəm. Siz bir şey bilin ki... İndi mənim o payımı verdim ona, Zeynalova. Hansı ki qanunları tutalım ki, mən bilmirəm, o bilməliydi. Qızınıza verdiniz payınızı sonra. O dedi ki, 7 manat verir, təsdiq eləyək, qızıva verək. Maraqlanmadı ki, mənim evlatlarımla münasibətim yaxşıdır, ya 10 illərlə məni buraxdı. Bu gün istəyiniz nədir? İstəyim budur ki, o ev boşalıb, o Ali Məhkəmədə təsdiq eləyib onun hamısını. Ki, rədd elədi mənimi, rədd elədi mənimi. Yox, yəni bu gün istəyirsiniz ki, oğul o evdən çıxsın, siz gedəsin. Çıxmasın, dörd otaqda qalsın, o boşalmış, o zatda pay düşür ki. Bir reklama çıxartaq mənim, bir söhbət eləyin, tam məlumatımız olsun.